Hərbi Hava Qüvvələri fakültəsinin kursantlarına əvvəlcə gəmidə davranış və təhlükəsizlik qaydaları barədə məlumat verilib, eləcə də şəxsi heyətin gündəlik fəaliyyəti izah edilib. Məşğələlər zamanı baş komanda məntəqəsində idarəetmənin təşkili, döyüş gəmilərinin səfərə və döyüşə hazır vəziyyətə gətirilməsi, radiolokasiya stansiyası vasitəsilə texniki, eləcə də hərəkət zamanı vizual müşahidənin aparılması, semafor bayraqları ilə siqnal rabitəsinin təşkili üzrə tapşırıqlar yerinə yetirilib. Sonra Xəzər Dənizinin Azərbaycan Respublikasına məxsus sektorunda keçirilən praktiki məşğələlərdə idarəetmənin təhlükəsizliyi və gəminin maşın bölməsində hərəkət vericilərin istismarı qaydaları izah olunub. Məşğələlərin əsas məqsədi kursantların tədris müddətinə yiyələndikləri nəzəri biliklərinin və praktiki vərdişlərinin daha da təkmilləşdirilməsidir.